Vaginoplastika əməliyyatı kimlərə tövsiyə edilir? Vaginoplastika əməliyyatı uşaqlıq yolunun genişliyi ilə əlaqədar sayacağın problemləri olan xanımlarda aparılır. Cinsi həzzin az olması zamanı, cinsi məmnunluğun az olması zamanı, orqazm olmayan cütlüklərdə, uşaqlıq yolunun birinci və ikinci dərəcəli sallanması zamanı və daimi aparılan müalicələrə baxmayaraq, uşaqlıq yolundan daimi olaraq rəngli və iyli axıntıların gəlməsi zamanı.